Məni izləyən hər kəsə Allahın salamı olsun. Toyuq ətindən səbzi sevənlər üçün möhtəşəm bir səbzi qormanın hazırlamasını paylaşıram. Videoya like edib dəstək olmağı unutmayın. Əvvəlcə tavaya kərəyağı əlavə edirəm və yağın ərməsini gözləyirəm. Daha sonra yarım aypara şəklində doğradığım soğanı əlavə edirəm yağın üzərinə. Üzərindən şəkər, tozu və duz əlavə edib soğanın karamelizə olmasını gözləyirəm. İnanın, o qədər ləzzətli olur ki, çox dadlı olur şəkər tozunu soğana vurduğunuz zaman. Soğan bu şəkildə qovrulduqdan sonra tavadan götürürəm. Elə həmin yağda da doğradığım toyuq ətini o yüz bu yüz qızardıram. Qızartma dediyim zaman, yəni toyuğun içərisinin bişməsini gözləməyin. Yalnız iki tərəfi qızarsın, yetərlidir. Toyuğun bir üzü qızardıqdan sonra o bir üzünə çevirirəm və duz əlavə edirəm. Siz zövqə görə isti od əlavə edə bilərsiniz. Toyuq o yüz bu yüz qızardı. Daha sonra karamelizə etdiyim soğanları da əlavə edirəm. Və üzərindən xırda-xırda doğradığım göğətini əlavə edirəm. Mən keşniş, şüyür, kəvər və petruşkadan istifadə etdim. Ən sonda limon şirəsi əlavə edirəm. Bir ədəd limonun və bir stəkan qaynar su əlavə edib vamxodda bişirirəm. Səbzinin yanında pulov süzdüm. İnanın ki, mən ət səbzisindənsə toyuq səbzisini daha çox sevirəm. O qədər ləzzətli olur, çox dadlı olur. Mütləq hazırlamanızı tövsiyə görürəm. Ləzzətli, dadlı bir səbzi istəyirsinizsə bu üsulla hazırlayın. Da toyuğu qaynatmağa falan ehtiyac yoxdur. Elə bu şəkildə çox ləzzətli alınır. Həm də toyuğun rəngi qızarmış olduqda çox gözəl görünür. Yəni, ağappaq görünmür səbzinin içərisində. Çünki mən dəfələrlə yəni, şahid olmuşam ki, xanımlar toyuğu qaynadıb səbziyə o şəkildə istifadə edirlər. Amma bu çox yanlışdır. Çünki görüntü olaraq heç də gözəl görünmür. Belə hazırlayın, xoşucanlıqla yeyin. İnşallah ki, Allah hər kəsin ruhunu bol eləsin, göz haqqınızı halal edin. Heç kim gözü, heç kim qazanda qalmasın inşallah. Sağ olun, salamatla qalın.